İndi mən sizə zəif bölmələrin gücləndirilməsini göstərəcəm. Bu gördüyümüz güclü qutudur. Buradan ananı tapırıq. Ananı birinci seçirik ki, səhv eləməyək. Ananı tapandan sonra demək təzə çıxan, üzərində təzə çıxan balalar olan və eyni zamanda daha çox larvalı olan ramka götürüb hansı qutunu ki gücləndiririk ona seçərik. Bu bölmədir. Bu bölmədə 4 ramka var, çox zəifdir. Yəni özüm elə bölmüşəm. İndi isə hissə-hissə belə imkan olduqca digər qutulardan götürüb bunu gücləndirirəm. Bu qaydada sadəcə bax beləcə silkələdik, qurtardı. Qutunu gücləndirdik.